Türkiyənin Atatürk Hava Limanında Airbus A321 tipli təyyarənin quyruğuna Cənubi Koreyanın Air Asiana şirkətinə məxsus təyyarənin qanadı çırpılıb. Dialog TV xəbər verir ki, hadisə yerli vaxtla saat 18:00-da baş verib. Qeyd olunur ki, Türkiyəyə məxsus təyyarənin göyərtəsində 236 sərnişin olub. Hadisə nəticəsində xəsarət alan olmayıb. Hər iki təyyarəyə ziyan dəyib. Gülnar Ələmdar qızı, Dialog TV.